Cənubi Qafqazda iki çox da böyük olmayan ölkə var ki, onların əməkdaşlığı təkcə yerləşdikləri region üçün yox, böyük bir materik üçün, Avrasiya üçün həyati əhəmiyyət kəsb edir. Söhbət Azərbaycan və Gürcüstandan gedir. Bakı və Tbilisi arasında siyasi dialoq və əməkdaşlıq yüksək səviyyədədir. Prezident İlham Əliyevin Gürcüstana bu dəfəki dövlət səfəri isə yeni çağırışları müzakirə etmək üçün yaxşı fürsət yaradacaq. Hazır olun. Diqqətinize göre teşekkür ederim. Bugün iki ölkə arasında münasibətlər sadəcə qonşuluq deyil, enerji, nəqliyyat və iqtisadi inteqrasiyanın üzərində qurulan tərəfdaşlıq modelidir. Azərbaycan və Gürcüstan arasında iqtisadi əməkdaşlıq son illərdə sabit artım nümayiş etdirir. Ötən il iki ölkə arasında ticarət dövriyyəsinin dəyəri 1,36 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Bu, 2024-cü illə müqayisədə təxminən 4%lik artım deməkdir. Bu dövr ərzində Azərbaycan Gürcüstanın ümumi ticarət dövriyyəsində 5,3% payla qonşu ölkənin əsas ticarət tərəfdaşları arasında Türkiyə, Amerika Birləşmiş Ştatları, Rusiya, Çin, Qırğızistan və Almaniyadan sonra 7-ci yerdə qərarlaşıb. Azərbaycan Gürcüstanın ixracında 9,6% payla qonşu ölkənin əsas ixrac tərəfdaşları arasında Qırğızistan, Qazaxıstan və Rusiyadan sonra 4-cü yeri tutub. İki ölkənin əməkdaşlığının mərkəzində heç şübhəsiz enerji və nəqliyyat əlaqələri dayanır. Bugün Azərbaycan Gürcüstanın enerji təhlükəsizliyində müstəsna rol oynayır. Eyni zamanda Azərbaycan və Gürcüstandan keçən orta dəhliz böyük İpək yolunun bir parçasıdır və bu fakt həm Bakı və Tbilisinin əlaqələrini, əməkdaşlığını təşviq edir, həm də hər iki ölkənin geosiyasi rolunu müəyyənləşdirir. Ötən ilin aprelində Gürcüstan prezidenti Mikhail Kavelaşvilinin ölkəmizə səfəri çərçivəsində ikitərəfli əlaqələrin bir çox istiqamətləri kimi nəqliyyat əlaqələrinin də əhəmiyyətinə toxunulurdu. Nəqliyyat kommunikasiya sahəsində əldə edilmiş nailiyyətlər, yeni inşa edilmiş dəmir yolları, limanlar həm Azərbaycanda, həm Gürcüstanda böyük sinergiya yaratmış və əslində orta dəhlizin ayrılmaz hissəsinə çevrilmişdir. Əgər bugün biz Cənubi Qafqazda orta dəhliz layihəsindən danışırıqsa, bu Azərbaycan və Gürcüstandan keçən dəhlizdir və ildən ilə ölkələrimizin ərazisindən keçən yüklərin həcmi artır və bu yüklərin həcminin artırılması üçün əlavə addımlar atılır. Qərbdə, Avropada, eləcə də bütün şərqdə, o cümlədən uzaq şərqdə bu dəhlizlərin əhəmiyyətini yaxşı anlayırlar. Ələlxüsus, ənənəvi dəhlizlərin keçdiyi ərazilərdə münaqişələrin davam etdiyi və gələcəkdə də bu cür münaqişələrin istisna edilmədiyi şərtlər altında. Orta dəhliz isə təhlükəsizdir, qısadır və sabitdir. Bu isə daşıyıcıların maraqlarına uyğundur.
Eyni zamanda Azərbaycanın ənənəvi enerji resursları Gürcüstan vasitəsilə dünya bazarlarına çatdırılır. Bugün Gürcüstan üzərindən keçən Cənub qaz dəhlizi Avropanın enerji təhlükəsizliyinin mühüm amili kimi çıxış eləyir. Paralel olaraq yaşıl enerji sahəsində də yeni layihələr, xüsusilə Qara dənizin dibindən keçəcək enerji kabeli əməkdaşlığı yeni mərhələyə daşıyır. Qəhrəmanlar memorialı Gürcüstanın azadlığı və suverenliyi uğrunda canlarından keçmiş şəxslərin xatirəsinə ucaldılıb. Prezident İlham Əliyevin Gürcüstana dövlət səfəri Tbilisidə Qəhrəmanlar memorialı və Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarətlə başlayacaq. Prezident İlham Əliyev bir qədər sonra Ulu Öndər Heydər Əliyevin abidəsini də ziyarət edəcək. Bu abidə Tbilisinin mərkəzində yerləşir və 2004-cü ildə qoyulub. Bir qədər sonra Prezident İlham Əliyevin rəsmi qarşılanma mərasimi baş tutacaq. Gürcüstan prezidentinin sarayına daxil olmaq üçün isə əvvəlcə müvafiq yoxlamalar aparılır. Rəsmi qarşılanma mərasiminə bir neçə dəqiqə qalıb. Qarşılanma mərasimi Prezident sarayının qarşısında baş tutacaq. Tbilisinin mərkəzi hissəsində, tarixi hissəsinə yaxın yerləşən bu bina 2009-cu ildə istifadəyə verilib. Klassik və müasir memarlıq elementlərini özündə ehtiva edir. Dövlət başçılarının qarşılanma mərasimindən sonra foyedə yerləşdirilmiş bayraqlar önündə birgə foto çəkdirəcəyi gözlənilir. Qarşılanma mərasimində milli gürcü geyimli Fəxri Qaraalının da olacağı gözlənilir. Hazırda rəsmi qarşılanma mərasiminin keçiriləcəyi Prezident sarayının qarşısında ən son hazırlıq işləri görülür. Hərbi orkestr öz yerini tutub,
və digər texniki məsələlər həll edilir. Dövlət başçıları bu xalı üzərindən keçəcək və Azərbaycan və Gürcüstan bayraqları önündə birgə foto çəkdirəcəklər. Azərbaycan mediası ilə yanaşı Gürcü mediası da iş başındadır. Yerlərini alıblar. Rəsmi qarşılanma mərasimindən kadrları lentə almaq üçün. Bu, hərbi orkestrın bugünlük son məşqidir yəqin ki. Və budur Gürcüstan prezidenti Mikhail Kavilaşvili qırmızı xalıda görünür. Bir neçə dəqiqə sonra Prezident İlham Əliyevi o Prezident sarayının qarşısında qarşılayacaq. ბატონო პრეზიდენტო, საქართველოს თავდაცვის ძალების სარიტუალო სამსახური თქვენს პატივსაცემად მოწყობილია. Liderlər iki tərəfli görüş üçün ayrılmış otağa daxil olur. Media nümayəndələri bunları müşahidə edir. Görüş bağlı qapılar arxasında iki tərəfli formatda davam edəcək. Prezidentin xatirə kitabında ürək sözləri. Dost Gürcüstana dövlət səfərinə gəlməkdən çox məmnunam. Azərbaycan və Gürcüstan xalqlarını dərin tarixi kökləri olan çox əsrlik dostluq və mehriban qonşuluq münasibətləri birləşdirir. Ürək sözləri bu cümlələrlə başlayır. Proqrama əsasən görüş 30 dəqiqə davam etməlidir. İki tərəfli görüş davam edir. Əsas avtomobil isə gözləyir. Növbəti görüş isə Gürcüstan baş naziri İrakli Qabaxidze ilə keçiriləcək. Azərbaycan və Gürcüstan liderləri arasında həm təkbətək, həm də geniş tərkibdə görüşlər keçiriləcək.
Təbii ki, təhlükəsizlik qaydalarına uyğun olaraq əvvəlcə yoxlamadan keçmək tələb olunur. Liderlərin mətbuat üçün açıqlaması məhz buradan baş tutacaq. Bundan əvvəl isə Azərbaycan Prezidenti və Gürcüstan Baş Naziri arasında geniş tərkibdə görüş bu zalda gerçəkləşəcək. Azərbaycan Prezidentini bu görüşdə Xarici İşlər Naziri Ceyhun Bayramov, Prezidentin köməkçisi Hikmət Hacıyev, nazirlər Rəşad Nəbiyev, Mikayıl Cabbarov, Pərviz Şahbazov və digərləri müşahidə edəcək. Tribunalara yapışdırılmış bayraqlardan hansı liderin hansı tribunadan çıxış edəcəyi aydınlaşır. Liderlərin bir qədər sonra bu tribunalardan verəcəyi açıqlamalar təkcə iki tərəfli yox, regional miqyasda maraqlıdır. Və burada yalnız görülmüş işlər barədə yox, həm də gələcək layihələr, atılacaq gələcək addımlar barədə anonslar veriləcək. Xalqlarımızı əsrlər boyu yaxşı qonşuluq və xüsusi tarixi dostluq bağlayıb və bu məntiqi olaraq dövlətlərimiz arasında güclü strateji tərəfdaşlıqda əks olunur. Gürcüstan ilə Azərbaycan arasında münasibətlər müxtəlif istiqamətlər üzrə dinamik qaydada inkişaf edir. Və bu prosesdə biz sizin şəxsi səylərinizi və iştirakınızı xüsusi dəyərləndiririk. Bizim iki tərəfli gündəliyimiz çox genişdir və bu gündəlik getdikcə genişlənir. Biz yeni layihələr, yeni fikirlər ortaya atılır və birgə səylərlə biz bunları həll edirik. Bunun əsas şərti və amili əlbəttə ki, bizim iki tərəfli münasibətlərimizdir. Bizim münasibətlər, deyə bilərəm ki, bütün qonşular üçün nümunə ola bilər. Çünki onlar qarşılıqlı hörmət, qarşılıqlı inam, ortaq mənfəət, qarşılıqlı maraqlar, dostluq və qardaşlıq üzərində qurulubdur. Və əminəm ki, bu yolla biz bundan sonra da uğurla gedəcəyik. Səfər çərçivəsində həmçinin Prezident İlham Əliyevin şərəfinə Gürcüstanın hakim Gürcü Arzusu Partiyasının fəxri sədri Bidzina İvanaşvilinin adından lanç verildi. Prezident İlham Əliyevin Gürcüstana dövlət səfəri sona çatır. Bu səfərin dövlət səfəri statusunda olması, Tbilisidə verilən açıqlamalar, o açıqlamaların ruhu Azərbaycan-Gürcüstan münasibətlərinin xarakterini, səviyyəsini nümayiş etdirdi. Bundan sonraki dövrdə, bundan sonraki mərhələdə tərəflər arasında münasibətlər, əməkdaşlıq necə inkişaf eləyəcək? Azərbaycan Prezidenti mətbuata bəyanatında bu suala cavab vermiş oldu. Bizim münasibətlər bütün qonşular üçün nümunə ola bilər.
uçuşun məşq meydanı. Gələcəyin pilot və dispetçerləri məhz burada formalaşacaq. Milli Aviasiya Akademiyasının beynəlxalq təlim mərkəzində həm milli pilot yetişdirmə məktəbimizin ənənələri davam etdiriləcək, həm də beynəlxalq standartlar tətbiq olunacaq. Mərkəzdə həm də Milli Aviasiya Akademiyasının tələbələrinin əl işləri nümayiş etdirilir. Məsələn, pilotsuz uçuş aparatları, hansı ki, Texnofest'in qalibi olub. Hər ikisi. Tələbələrin hazırladığı daha bir maket Airbus A319-100 təyyarəsi. 30 dəqiqə müddətində havada qalmaq imkanı var, saatda 200 km sürətlə hərəkət edə bilir. Qarabağ etiketi ilə. Təlim mərkəzimizdə artıq peşəkar işə yönəlmiş insanlar təlim alırlar, amma ora gəlməzdən qabaq bizim tələbələrimiz professional aviasiya təlimi alırlar və A319-100 modeli də bunun bir bariz nümunəsidir. Bu model bizdə model qrupunda yığılmışdır və bir neçə il ərzində ərsəyə gəlmişdir. Bu işin əsas qürurverici hissəsi odur ki, əl işləməsi ilə bir neçə il ərzində başa gəlib və bu akademiyada müəllim mütəxəssislərin, tələbələrin professionalizmini göstərir. Yəni, çox səbir tələb edən bir işdir, çox dəqiqlik tələb edən bir işdir. Burada tələbələr də birbaşa olaraq bunun aerodinamikasının hesablanmasından başlayaraq, material seçiminə, material hesabatına aparılması, struktur hesablanmasına aparılması, proqram təminatının yazılması hamısında birbaşa iştirak etdikləri üçün bu model yetişəndə artıq tələbə də bir professional bir mühəndis kimi yetişmiş olur. Ümumi hava limanının görüntüsü 360 dərəcə. Dispetçerlər otağı. Dispetçerlər otağıdır. Bütün hava sahəsinə və enişə, uçuşa nəzarət etmə imkanı yaradır. Aeronavigasiya sistemlərinin təkmilləşdirilməsi və uçuşların təhlükəsizliyinin yüksəldilməsi çox vacib bir məsələlərdən biridir. 2021-ci ildə 80 min uçuşa xidmət göstərirdiksə, aeronavigasiya hava hərəkəti tərəfindən, 2025-ci ildə biz 46 min uçuşlara xidmət göstərmişik. Bu ilə bağlı uçuşların xidmətinin səviyyəsinin və təhlükəsizliyini yüksəldilmək üçün peşəkar dispetçerlərin hazırlanması çox vacib məsələlərdən biridir. Təlim mərkəzində həm də dərs otaqları var. Nəzəri dərsləri təşkil etmək üçün elektron lövhələrlə təchiz olunmuş. Amma həm də praktik bilikləri əldə etmək üçün müvafiq avadanlıqlarla. İdarə etmə sistemləri laboratoriyası. Bundan başqa CAD, CAM, yəni CNC texnologiyalar laboratoriyası. Bizim xüsusi qruplarımızda keçirilən tələbələr üçün əlavə təlimlər, Aerokosmik monitorinq laboratoriyası Azərkosmosun köməyi ilə o laboratoriya yaradılıbdır. Milli Aviasiya Akademiyası olaraq biz təkcə aviasiya texnikasının istismarı ilə məşğul olan mütəxəssislər deyil, onları daha yüksək səviyyəli, yəni texniki, texnoloji biliklərə malik olan mütəxəssislər kimi hazırlamağa çalışırıq. Dövlət başçısına eyni zamanda təxliyə simulyasiyası burada təqdim olunacaq. Təyyarənin qəza halında dənizə eniş etmə zərurəti halında sərnişinlərin xilas etməsi ilə bağlı tələbələr burada məşqlər keçəcəklər. Təlim mərkəzi Milli Aviasiya Akademiyasının struktur bölməsi olaraq ümumi aviasiya sahəsi üzrə personalın və işçi heyətinin təlimlərinin təşkilini həyata keçirir. Bu təlimlərə praktiki və nəzəri təlimlər olmaqla hava gəmisinin uçuş və kabin heyətinin təlimləri, təyyarələrə texniki xidmət göstərən personalın təlimləri, aviasiya təhlükəsizliyi üzrə işçi qrupun, işçi personalın təlimləri, yerüstü xidmət personalının təlimləri, hava hərəkətinin idarə olunması
üzrə dispetçerlərin təlimlərinin təşkili daxildir. Dövlət başçısı az sonra auditoriyalarla da tanış olacaq. Operatorlar artıq öz mövqelərindədirlər. Prezident İlham Əliyev açılışa bildirən lenti kəsdikdən sonra mərkəzdə görülmüş işlərlə tanış olacaq.